kendisi yapardı. Son günlər temperaturun aşağı enməsi ilə payız yavaş-yavaş özünü hiss etdirməyə başlayıb. Yağan yağışlar bəzi yerlərdə insanların hərəkətinə maneə törədib. Günorta saatlarından dağlıq və dağətəyi rayonlarda hava şəraiti kəskin dəyişib. Qərb bölgəsində Daşkəsən və Tovuzda güclü küləklə müşahidə olunan leysan yağış yağıb. Bir neçə dəqiqə Daşkəsənə və ətraf dağlıq rayonlara dolu düşüb. Hava şəraiti səbəbindən bəzi yerlərdə elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Avtomobil yollarında nəqliyyatın hərəkətində qismən çətinlik olub. Hazırda Gəncə şəhərində və yaxın rayonlarda küləkli hava şəraiti müşahidə olunur. Sonra Niva'da yaramır hocam.